Mən gəncləri nəyin gözümün dostu hesab edirəm və gəncləri bu Azərbaycanın parlaq gələcəyi kimi görürəm. Bugün mənim qəbuluma ən çox gələn gənclərdir. Deyir, nə iş olsa işləyərəm. Deyirəm, nə iş olsa adlı peşə yoxdur. Niyə o işləmək istəyir? Çünki o dolanmaq istəyir. İş tapa bilmir. Hətta gedir dövlət imtihanı verib sertifikasiyanı yenə işə düzələ bilmir. Gənclərlə bağlı Azərbaycanda vəziyyət ürək açan deyil. Və mənim üçün ən vacib proqram gənclər üçün olduğu, gənc ailələr, gənclər üçün, gənc alimlər, təhsilli insanlar üçün sosial evlərin tikintisidir. Hər bir 7 il ərzində burada da oxuya bilərsiniz. Mən düşünürəm ki, neft fondundan 4-5 milyard vəsait ayrılsa və Azərbaycanın bütün rayonlarında və şəhərlərində sosial evlər tikilsə, bütün vətəndaşlarımıza 20-30 illik ipoteka krediti ilə ev verə bilərik. O da indiki kimi 1000-1500 manatdan başlamalı deyil. Azərbaycanda nə qədər gənc var ki, 1000-1500, 2000-5000 maaş alır. Azərbaycan gənclər 300-400 manat alır. Ona görə də onun da miqyasının aşağı salınması, yəni 300 manat qazanan da, 200 manat qazanan da gənc evinə özünü təmin edə bilsin.